Remington brendi illərdir saç qulluq məhsulları ilə istifadəçilərin etimadını qazanmışdı. Bu məhsullardan biri olan S6500 modeli də ən çox seçilənlərdən biridir. Mütəxəssislər tərəfindən bir çox amili nəzərə alaraq istehsal olunmuş bu məhsulu saçlarınızın qırılmasının qarşısını alaraq tez və rahat bir formada istifadə edə biləcəksiniz. Keramika və turmalin tərkibli löfələr saçlarınızın hamar şəkildə sürüşməsini təmin edərək işi asanlaşdırır və sürətləndirir. Kənarlarının oval olması onu göstərir ki, siz bu fen ilə saçlarda dalğalar da yarada bilərsiniz. Temperaturu 150-230 dərəcə arasında təyin edirsiniz və 15 saniyə ərzində artıq işə başlamaq olar. Bir çox üstünlükləri ilə diqqəti cəlb edən Remington trendə uyğun olaraq saçlarınızı parlaq və sağlam göstərəcək.